Fevralın 18 saat 18 radələrində Şirvan sakini 1979-cu il təvəllüdlü Abiyev Elnur Mətləboğlu şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı həyat yoldaşı 1982-ci il təvəllüdlü Abiyevə Xəyalət Cabbar qızına ov tüfəngi ilə bir dəfə atəş açaraq hadisə yerindən qaçıb. Yaralı xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Elnur Abiyev isə saxlanılarkən polisə silahlı müqavimət göstərsə də polislər tərəfindən zərərsizləşdirilmişdir. Faktla bağlı Şirvan şəhər prokurorluğunda cinayət işi başlanıb, araşdırma aparılır.